miqdarda vəsaitin aldatılaraq dələduzluq yolu ilə mənimsənilməsi faktı üzrə bir nəfər saxlanılıb. Saxlanılmış şəxs özünü prokurorluğun əməkdaşı və Gürcüstanın baş prokuroruna yaxın şəxsi olaraq tanıdıb. Prokurorluğun yaydığı məlumatda müqəssirin özünü zərər çəkmişlərə müxtəlif şəxslərin adı ilə tanıtdığı, ailə üzvlərinin sanki tikinti şirkətlərinin sahibləri olması ilə bağlı uydurulmuş və yalan məlumat verdiyi, zərər çəkmişlərə bazar dəyərindən qat-qat aşağı qiymətə müxtəlif növ daşınmaz əmlaqlar Konkret olaraq desək, Tbilisi və Batumi-də tikilməşdə olan mənzillər və kommersiya sahələri vəd edilir. Nəticədə o dələ düzlük yolu ilə zərər çəkmiş şəxslərə məxsus pul vəsaitini mənimsəyib. Prokurorluq təqsirləndirilən şəxs barəsində qətimkan tədbiri olaraq həbs tədbirinin seçilməsi üçün məhkəməyə qanunla müəyyən edilmiş müddətdə müraciət edəcək. Qonucu əlavə bölgələrdə keçirilən xüsusi əməliyyat nəticəsində Daxili İşlər Nazirliyinə əməkdaşları narkotik vasitələrin alverində təqsirləndirilən 10 dəçi şəxsi saxlayıblar. Onlar arasında xarici ölkə vətəndaşları və qadınlar da var. Onların yaşayış evlərində aparılan axtarış zamanı xüsusilə küllü miqdarda narkotik vasitə götürülüb. Xüsusi əməliyyatlar davam edir və Mərkəzi Kriminal Polis Şöbəsinin direktorunun qeyd etdiyi kimi, günün sonuna qədər saxlanılan şəxslərin sayı 2 qat artacaq. Giuli Alasania Vivamed klinikasında Mikheil Sakashvilini ziyarət edib, Alasania Sakashvilinin vəziyyətinin ağırlaşdığını bildirib. O, ex-prezidentin hərəkət etməkdə də çətinlik çəkdiyini deyib. Mikheil Sakashvilinin sağlamlığı barədə Vivamedin klinik direktoru da danışıb. O, ex-prezidentin qidalanması və psixoloji vəziyyətindən irəliləcələrək vəziyyətinin ağır olduğunu və Sakashvilinin müalicə və qida qəbulundan yenə də imtina edəcəyi təqdirdə vəziyyətinin ola bilsin daha da ağırlaşa biləcəyini deyib. Zurab Chkhaidze Sakashovin və Çilinin Viomedin tip işçilərinə qarşı gözlənən ideyasına da münasibət bildirib. O, tip işçilərinin müalicə mərhələsində müxtəlif çətinliklərlə üzləşdiiklərini, bunun da qeydlərdə öz əksini tapdığını açıqlayıb. Etraz rejimində olan Respublika Xəstəxanasının həkimləri xəstəxananın direktoru Zaza Avalyaninin istifa verdiyini bildiriblər. Lakin bu məlumatı Səhiyyə Nazirliyi hələlik təsdiqləmir. Avalyaninin istifası həkimlərin tələblərindən biri idi. İndi onlar bu vəzifəyə klinikada reanimasiya şöbəsinin rəhbəri və onların etimadına sahib olan Giorgi Dundoanın təyin edilməsini tələb edirlər. Xəstəxananın yenilənməsinin sökülmə yolu ilə deyil, təmir yolu ilə edilməsi və buna paralel olaraq müalicə prosesinin davam etdirilməsi Onların tələbləri yollarə qalır. Həkimlər əsas tələblərinə petisiya donucə endiriblər və onu Səhiyyə Nazirliyinə göndəriblər. Səhiyyə Nazirliyində yaradılmış xüsusi qrup akondroplaziya ilə bağlı idarəetmə protokolu üzərində işləməyə başlayır. Prosesdə həkimlər, ekspertlər, ombudsman aparatı və patientlərin nümayəndələri iştirak edəcəklər. Bu barədə qərar Nazirlikdə keçirilən nadir xəstəliklərlə bağlı məsələlər üzrə koordinasiya şurasının növbəti iclasında qəbul edilib. İclasda akondroplaziya və digər nadir xəstəliklərin müalicə strategiyasının hazırlanması istiqamətləri müzakirə edilib. Patientlərin valideynlərinin bir neçə aydır maliyyələşdirilməsi tələbi la aksiya keçirdicləri Vozoretid dərmanına cəlincə qeyd edilib ki, dərman erkən tətbiq mərhələsindədir. Müvafiq olaraq onun yan təsirləri və uzunmüddətli dövrdə müalicənin effektivliyi haqqında məlumat azdır. Səhiyyə Nazirliyindən verilən məlumat əsasən Ümumdüniyyə Səhiyyə Təşkilatının rəsmi məktubunda Vozoretidin təşkilatın əsas dərmanlar siyasətinə daxil edilmədiyi və buna görə də beynəlxalq təlimatların olmadığı qeyd olunub. Gürcüstan hepatit C-nin eliminasiyası baxımından qeyd işarəsiz liderdir. Bu barədə Tbilisi-nin infeksiya klinikasının direktoru Tengiz Sertsvadze açıqlayıb. O, Gürcüstanda bəhsil keçən xəstəliyə qarşı inqilabı dərmanlardan istifadə edildiyini, bunun da proqramın uğurunu böyük ölçüdə müəyyən etdiyini bildirib. Bu proqram Gürcüstanda hepatit C diaqnozu qoyulmuş 81 min insanın sağalda bilib. Sertsvadze hepatit C-nin eliminasiyası proqramının həm beynəlxalq, həm də Gürcüstan tibabətində tarixi hadisə olduğunu qeyd edib. Qeyd baş lazımdır ki, ölkədə hepatit C-nin eliminasiyası proqramına 2015-ci ildən başlanılıb və adı çəkilən diaqnozu olan patientlərin 99 faizi tam sağalıb. Proqram 2025-ci ildə başa çatır. Gürcü Arzusu ölkə miqyasında partiya konfransını bu dəfə Xelvaçauri-də keçirib. Hakim komandanın liderləri partiya üzvləri və tərəfdarları ilə bağlı qapılar arxasında görüşüblər. Konfransdan sonra liderlər konfransların partiyanın inşafı möhkəmlənməsi məqsədi ilə planlaşdırıldığını, bütün munitsipalitetlərdə yerli təşkilatların rəhbərlərinin və büro tərkibinin seçim prosesində olduğunu açıqlayıblar. Xelvaçaur-nin meri vəzifəsini icra edən Zazadiyas Samitsə Xelvaçaur-nin Gürcü Arzusu təşkilatının sədri seçilib. Batumi Khulo Keda və Şoakhivi sədrlər artıq seçilib. Gürcüstan prezidenti sabah parlamentdə illik hesabat təqdim edəcək. Müxalifət Salome Zurabishvilin-in diqqətini 12 bəndlik planın həyata keçirilməsi prosesinə yönəldəcəyini gözləyir. Prezidentdən sonra yalnız fraksiya və siyasi qrupların rəhbərləri çıxış edəcəklər. Reqlamentə əsasən martın 31-də keçiriləcək iclasda başqa çıxışlar və suallar olmayacaq. 1-ci kanalın baş direktoru Tinatin Berzenishvili mərciə seçici komissiyasının sədri ilə işgüzar görüş keçirib. Görüşdə həmçinin 1-ci kanalın yeni və cari xəbərlər blokunun rəhbəri Giorgi Qvimradze də iştirak edib. İşgüzar görüşün əsas mövzusu seçicilərin məlumatlandırılması olub. Giorgi Qalandarishvili İctimai Yayımçının nümayəndələrinə 2024-cü ilin oktyobruna təyin edilmiş parlament seçkilərinə aid seçki administrasiyasında həyata keçirilən islahatlar barədə məlumat verib. Söhbət yeni səsvermə sistemindən gedir. Bu sistemə əsasən növbə Parlament seççiləri tamamilə elektron qaydada keçiriləcək. Senatın Berzinli şifli 2024-cü ilin seççiləri üçün seçki sistemində planlaşdırılan dəyişikliklər barədə əhalinin məlumatlandırılmasının mühüm olduğunu açıqlayıb. 19 aprel aralıq növbədən kənar seçicilər üçün bu gündən məntəqə seçici komissiyaları fəaliyyətə başlayıb. Seçicilərin keçirilməsi üçün 164 məntəqə seçici komissiyası yaradılıb və onlar bu gündən qanunla onlara həvalə edilmiş funksiyaları yerinə yetirməyə başlayırlar. O cümlədən seçicilərin məlumatlandırılması məqsədi ilə məntəqə seçici komissiyalarının nümayəndələri qeydiyyat yerinə əsasən seçici vəsiki ilə birlikdə məlumat flyyerləri paylayacaq və seçicilərə səsvermə prosedurları, seçki administrasiyasının elektron xidmətləri siyahıda şəxsin özünü yoxlaması barədə məlumat verəcəklər. Qeyri-dəqiqlik aşkarlanması halında siyahıda dəyişiklik edilməsi ilə bağlı tələb aprelin 11-i də daxil olmaqla mümkündür. Gürjistanın yeni seçilmiş xalq müdafiəçisi Enquri çörpüsündə olub. Levan Ioselyan işğal xəttindəki mövcud vəziyyətlə yerindəcə tanış olub. İşğal olunmuş Abxaziyanın əhalisi, Enquri çörpüsü ilə işğal olunmuş Abxaziyaya keçən, həmçinin Zuqidi ərazisinə keçən insanlarla söhbət edib. Hazırda xalq müdafiəçisi Jalençi xəq qəmunisipalitetinin Pakhulani kəndində işğal xəttinə yaxın ərazidə yaşayan bir neçə kənd saçini ilə görüşür. Daha sonra o Xurchada yerli əhali ilə görüşəcək. Azərbaycan Ermənistanla sərhəddə müəyyən yüksək çilşərləri və əraziləri nəzarətə götürüb. Müvafiq məlumatı Azərbaycanın kütləvi informasiya vasitələri ölkənin Müdafiə Nazirliyinə istinadən yayır. Sitat: "Yeni Laçın yolunun istifadəyə verilməsi ilə əlaqədar Laçın rayonunun Çağazur və Zabuq kəndləri arasında yerləşən bir neçə hakim yüksəklik, əsas və yardımçı yollar eləcə də sərhəd boyu geniş sahələr nəzarətə götürülüb. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın Rusiya sülh məramlı qüvvələrinin məsuliyyətli zonasına" Növbəti müdaxiləni həyata keçirdiyini açıqlayıb. Ermənistan mediasının yaydığı məlumata əsasən Buvarədə Paşinyan hökumətinin iclasında açıqlama verib. Ermənistanın baş naziri ötən həftə Laçın dəhlizi ətrafında vəziyyətin belə göründüyünü deyib. Azərbaycan yolu qanunsuz olaraq bağlamağa davam etməklə yanaşı, Dağlıq Qarabağda Rusiya sülhəramlı qüvvələrinin məsuliyyətli zonasında növbəti müdaxiləni də həyata keçirilib. Nikol Paşinyan müdaxilə faktorunun Rusiya müdafiə nazirliyi tərəfindən də qeydə alındığını bildirir.